Salam değerli izleyiciler, her vaxtınız, her anınız xeyir olsun. Bugün 24 fevral 2023-cü il tarix, Bakı vaxtında saat 22. Açıq söz proqramına başlayırıq kanal 13 efirindən. 24 fevral çox önəmli bir tarixi gündür. Biz Azərbaycan türkləri üçün, təbii ki, Üçrəngli bayrağımızın ideya babası, türkçülük məfkurəsinin banisi hesab etdiyimiz, böyük mütəfəkkirimiz Əli Böyükşəhinzadənin doğum günüdür. Qutlu olsun deyək, 159-cu il dönümüdür. Gələn il 160-cı il dönümüdür. Mövcud şərtlərdə Əli Böyükşəhinzadənin Azərbaycanda 160 illik yubileyinə artıq hazırlaşmalıyıq. Millət olaraq hazırlaşmalıyıq. Hakimiyyətin mövqeyi də bəllidir aşağı yuxarı. Digər tərəfdən 24 fevral tam bir il öncə Rusiyanın Ukraynaya təcavüzünün il dönümüdür. Və bir il ərzində, bir il keçdi, amma Putinin dırnaq içində o Barbarossa ildırım sürətli planı iflasa uğradı və bugün anban Ukrayna zəfərə yaxınlaşır deyə bilərik. Əslində buna beynəlxalq şərtlər də cavab verir. Bugün çox dəyərli qonağımız var. Biz tarixi faktlarla başladıq, tarixə işarə etdik, amma Azərbaycanda tarix adına danışarkən yada düşən bir neçə alimin adı var. Onlardan biri də çox dəyərli alimimiz, tarix elmləri doktoru, professor, Milli Şuranın sədri Cəmil Həsənidir. Cəmil, xoş gördük sizi. Hər Hoş vaxtınız xeyir olsun. gördük Mürfət Bey, hər vaxtınız xeyir. Təşəkkürlər. Hər halda mən bugün qeyd etdiyim mövzulardan toxuna bilərik, amma əsas mövzumuz regionu bugün gözləyən sürprizlər haqqında olacaq. Bəlkə də sürpriz də demək olmaz. Amma Münhen Təhlükəsizlik Konferansı bəlkə də nəinki region, hətta dünyanın taleyində sanki bir iz bıraxdı. Ondan dərhal sonra Bidenin Ukraynaya səfəri də göstərdi ki, bu məsələdə Qərb artıq qətiyyətlidir. İndiyə qədər bizim də gözləntilərimiz doğru olmayıb, əslində demokratiya və insan haqları adına, amma bu dəfə sanki xüsusilə Amerika Birləşmiş Ştatları bu regionda demokratiyanın bərqərar edilməsində biraz sərt mövqeyi nümayiş etdirir. Əslində, bir daha təkrar edirəm, qəti mövqeyi nümayiş etdirir. Mühim təhlükəsizlik konferansında diqqəti çəkən xeyli məqamlar oldu. Özəlliklə Azərbaycan adına İlham Əliyevin görüşləri, onun İrvan Barzani ilə görüşü. Digər tərəfdən İran deməli müxalifətinin bir neçə üzvünün, orada 8-lik qrupu var onun üzvlərinin, Rıza Pəhləvi və eyni zamanda Məhsi Əli Nejad və digərlərinin dəvət olunması göstərdi ki, artıq Qərb üçün İranda da siyasi rejimin devrilməsi gündəmdədir, masadadır. Amma kim gələcək? Kim gələcək? Bunu istəyirəm hələ İranla başlayaq, sonra Azərbaycan və Ukrayna haqqında söhbətimizi davam etdirək. Təbii ki, burada Türkiyənin də yerini xüsusi qeyd etmək istəyirəm. Can müəllim, Rıza Pəhləvi ilə bağlı İranda mövqe bir mənalı deyil. Özəlliklə bizim soydaşlarımızın bu son bir əsrlik tarix ərzində Pəhləvilərə ümumiyyətlə münasibəti bəllidir. Amma bugün İranın xaricdəki təmsilçiləri içərisində görünür, Qərb Rıza Pəhləviyə müvəqqəti də olsa bir görəv verib. Çünki içəridə də hal-hazırda İran müxalifətinin belə deyək, ən tanımış simalarından biri ev dustağıdır. Söhbət Mürsəyi Musəvidən gedir. 2009 seçkilərindən sonra ev dustağılığına məhkum edildi. Onda yaşı çoxdur. İkincisi də rejimin köynəyindən çıxmış adamdır. Amma bunların arasında da bir sanki qərb körpü yaratdı. Sizin düşüncəniz necədir? Həm bir alim kimi, həm bir siyasətçi kimi. İranın çünki taleyi bizi də Azərbaycanı da çox maraqlandırır. Həm bir qonşu ölkə kimi, həm də soydaşlarımız açısından. İran üçün hansı ssenarilər var? Sonra Azərbaycanla bağlı danışar. Buyurun, Milli Şuranın sədri Professor Cəmil Həsənli. Ən başlıcası odur ki, İran məsələsi artıq gündəliyə gəlib. Yəni, İranda siyasi dəyişikliklər qaçılmaz bir prosesə çevrilibdir. Və Rıza Pəhləvi onun tərəfdarlarının Münxen Təhlükəsizlik Konferansına dəvət edilməsi də bunun aydın bir ifadəsi idi ki, İranda belə deyək də rejimin dəyişilməsinə təsir göstərə biləcək
adlar artıq üzə çıxır və beynəlxalq tədbirlərdə görünməyə başlayırlar. Mən sizə əlavə olaraq məlumat verim ki, bir müddət əvvəl bu Rıza Fəhləvi Azərbaycan səfirliyinin haradasa bir il, il yarım bundan öncə, bəlkə də biraz çox, Azərbaycan səfirliyinin Vaşinqtonda keçirdiyi bir tədbirə də dəvət almışdı və iştirak etmişdi. Orada bizim güneyli soydaşlarımızla onun arasında müəyyən insident yaşanmışdı və tədbiri yarımçılıq tərk etmişdi. Əlbəttə, deməli, Qərb müxtəlif üsullardan istifadə edir, müxtəlif adamlardan istifadə edir, Qərbin strateji mərkəzləri müxtəlif təkliflər hazırlayırlar və hələ o demək deyil ki, Rıza Pəhləvi Münxen Təhlükəsizlik Konferansına dəvət edilibcə elə Qərbin namizədi odur. Bilirsiniz, Rüfət bəy, bu baş verənlər bir növ o soyuq müharibə devrinin texnologiyalarıdır. Yəni, ölkənin içərisində hakim rejimə təsir göstərmək, onun əsəblərini tarıma çəkilmək, çəkmək, psixoloji təzyiq altında yaşatmaqdan ötürü bu tipli şeylərdən istifadə edirlər. Amma hələ bu o demək deyil ki, seçim Rıza Pəhləvinin üzərindədir. Və bu günləri Qərb, belə deyək də, İrana təsir ehtimalı olan bütün hadisələrdən, bütün şəxslərdən istifadə edir. Əlbəttə, İrana münasibətdə seçim və yaxud proseslər gələcəyə hesablanmalıdır. Yəni, gələcəyə baxmaq lazımdır. Burada geriyə, İranın taleyin geridə axtarmaq, təzədən şahlıq rejiminə qayıtmaqdır, təzədən despotizmə qayıtmaqdır, təzədən xalqlar həbsxanasına qayıtmaqdır və təzədən müstəbidliyə qayıtmaqdır. Ona görə də İranda rejim dəyişikliyi qarşıdakı proseslərin gedişində sanki qaçılmaz bir belə hadisəyə çevrilibdir. Amma bu o demək deyil ki, bu dəyişiklik keçmişin hesabına olmalıdır. Son hadisələr göstərdi ki, İran xalqları demokratiya istəyirlər, azadlıq istəyirlər, rifahlı bir həyat istəyirlər, öz məmləkətlərində adam kimi yaşamaq istəyirlər. Ona görə də öz müstəvidliyi ilə yadda qalan bir dinastiyanın nümayəndəsinə belə deyək də, üstünlük vermək, onu ölkəyə qaytarmaq cəhdləri o qədər də uğursuz cəhdlər deyil. Və biz nəzərə alsaq ki, Pəhləvi xanədanına İranda münasibət bir mənalı deyil və İran xalqları içərisində Pəhləvilərin sosial bazası elə də geniş deyil. Ona görə də bu bir qədər təəccüblü və perspektivsiz bir namizəd kimi gözə görsənir. Ona görə də İrandakı hadisələr mənə belə gəlir ki, hələ qarşıda çox şeylər dəyişəcək, çox məsələlər müzakirə ediləcək. Bir həqiqət var ki, İranda dəyişikliyin açarını İranın daxilində axtarmaq lazımdır. Bilirsən, deyək Vaşinqtonda, Lapelə, Münxendə, Parisdə, Londonda oturub çox gözəl şeylər demək olar. Amma o daxildə yaşayan əhali öz taleyin, gələcəyin necə görür, nə etmək istəyir, onun nəyə ehtiyacı var. Bu baxımdan
ölkəndə gedən proseslərin ağırlıq mərkəzi ölkənin daxilində olmalıdır. Və xarici faktor burada yardımçı xarakter daşımalıdır. Çünki bütün hallarda o proses bütövlükdə xarici faktorun üzərində olanda bəzən faciəli nəticələr verir və bunu da biz görmüşük. İranda son hadisələr kifayət qədər maraqlı hadisələr idi. Yəni burada Farslar da, Türklər də, Kürdlər də, nə bilim, Bəluclar da, Ərəblər də bu hamısı bu son hadisələrin içərisində idi və ölkənin qadın kəsimi, gənclər kəsimi, milli etnik mənsubiyyətdən asılı olmayaraq hazırki hakim rejimə münasibətdə etirazçı rolunda çıxış edirdilər. Və bu da yəni birinci mərhələdə hazırki dini klerikal rejimin dəyişdirilməsi və daha normal dünyəvi bir rejimin qurulması, azadlıqların təmin edilməsi, demokratik təsisatların yaradılması və ölkədə ciddi siyasi reformaların aparılmasının özündə ehtiva edirdi. Və bu baxımdan əlbəttə İranda gedən proseslər bizim üçün xüsusi əhəmiyyətə malikdir və bizim orada sizin dediyiniz kimi bizim soydaşlarımız yaşayır orada. Biz onların taleyinə biganə ola bilmərik və yəni bütün İran xalqları kimi onların da bu dediyimiz həm demokratiya məsələsində, həm insan haqları məsələsində, həm sosial haqlara sahib olmaq məsələsində ciddi ehtiyacları var. Milli haqlar belə görsənir ki, milli haqlar bu prosesin ikinci mərhələsində daha çox önə gələcəkdir. Ona görə biz orada gedən prosesləri diqqətlə izləməliyik. Əlbəttə, İran ətrafında dairə daralır. İndi bilirsiniz ki, İranda müəyyən hərbi obyektləri vururlar və hətta deməli, Türkiyə səfəri zamanı Birləşmiş Ştatların dövlət katibi deməli, Blinkenə sual verəndə ki, İsrail tərəfindən İranın vurulması məsələsinə Birləşmiş Ştatların münasibəti necədir və yaxud Birləşmiş Ştatlar bunun qarşısını alacaq mı sualına çox qəribə bir cavab oldu ki, hər bir ölkə öz təhlükəsizliyini təmin etmək üçün azad hərəkət haqqına malikdir və biz bu işlərə müdaxilə edə bilmərik. Yəni, bu ifadə özü də göstərir ki, İranla bağlı artıq bəzi məqamlar aşkarlanmaqdadır və yəqin ki, qarşıdakı dövr ərzində proseslər daha gərgin mərhəliyə daxil olacaq. Təşəkkürlər Cəmil müəllim. Mən adətən İran mövzusu, Güney mövzusu ilə bağlı Güneyli soydaşlarımız çoxlu çevrəmdə, dostlarım, mənim də orada uzun müddət yaşamam buna imkan verir. Onlarla müsahibə götürür. Amma mən düşünürəm, Güney ilə bağlı haqqı olan, danışmağa haqqı olan və tövsiyə verməyə, yol göstərməyə haqqı olan Azərbaycanda çox az sayda insanlardan biri də məhz sizsiniz. Bir dəfə İsveçdə 21 Azər konferansına qatılmışdım. Orada soydaşlar mənə dedilər ki, sizə onu bir dəfə demişəm əslində, amma mən bir daha təkrar etmək istəyirəm. Soydaşlarım, orada keçmiş firqətçilər var idi, tudəçilər də var idi. Dedilər ki, Cəmil Həsənli ilə, Cəmil müəllimlə bizim debatımızı təşkil edə bilərsəm mi? Dedim, niyə? Görüşünüzü təşkil edəmək mümkündür. Dedi ki, Cəmil bəy, 45-46-cı il Azərbaycan Demokrat Firqəsi dönəmi ilə bağlı orada qeyd edib ki, Demokrat firqəsini Moskvadan idarə olundu. Yəni, daha doğrusu o proseslər və sonunda Moskva geri çəkildi, proses də uduzdu. Mən o zaman bir cavab verdim onlara. Bilmirəm, doğru demişəm ya
Səhv dedim ki, Cəmil müəllim bundan ötürü açmadığı arxiv qapısı qalmayıb. Cəmil müəllim istinad etməsə bunu yazmazdı. Amma biz bəzən öz arzularımızı oxumaq istəyirik, arzularımızı görmək istəyirik. Amma görüşərəm Cəmil müəllimdən də bu barədə fikrinizi deyərsiniz. Mən bunu nəyə görə dedim? Bizim bugün Güney Azərbaycanda yaşayan soydaşlarımızın mövcud statusdan İranda dəyişiklik artıq qaçılmaz duruma gəlib çatıb. Rejim artıq içindən qıvrılır, içindən dağılır. Gözümüz də bunu görür artıq. O tablonu biz bu görməkdəyik. Amma İranın siyasi taleyi necə olacaq və bizim soydaşlarımız orada hansı durumda qalarlar? 45-46-cı ildə bir illik Seyid Cəfər Pişəvəri rəhbərliyindəki o dönəmlə bağlı siz ən deməli çox araşdırması olan, yəni əslində sizdən başqa araşdırması olan mən daha samballı tanımıram. Bir də o tarixi yaşamayaq deyə biz bugün soydaşlarımız olaraq o dönəmə hazır olmalıyıq. Amma hal-hazırda Rıza Pəhləvini qəbul etmirlər. Mən sizlə tam razıyam. Rıza Pəhləvi ola bilsin ki, bu dönəm üçün İran hakimiyyətinə bir psixoloji zərbə endirməkdən ötürü ortaya atılmış bir faktdır. Amma biz bu proseslərdə beynəlxalq səviyyədə soydaşlarımız olaraq hazırıq mı? Hazır deyiliksə nə etməliyik? Çünki burada federalçı ilə istiqlalçı arasında problem var. İstiqlalçı ilə İranın bütövlükdə Türk coğrafiyasına çevrilməsi ilə bağlı iddiaları olanlar arasında çevrilmə var. Ona görə mən dedim ki, sizin haqqınız var bu məsələ ilə bağlı. Cəmil Həsənli nə düşünür bir alim kimi? Bilirsən, əslində mən sizə deyim ki, bu Rıza Pəhləvinin İrana önə çəkilməsi bir mesajdır. O nəyin mesajıdır? O, İranın bütövlüyünün saxlanmasının mesajıdır. Bunu gərək biz özümüz üçün bir sərf nəzər eləyək. Burada gedən proseslərdən belə məlum olur ki, dünya gücləri İranın bölünməsində maraqlı deyillər. Onların əsas məqsədi mövcud dini siyasi rejimi devirməkdən ibarətdir və yaxud dəyişməkdən ibarətdir. Və bu prosesdə milli qüvvələrə deyil, bir keçmiş taxt tacın vəliəhdinə deyək, istinad edilməsi özü onun mesajıdır ki, İranın bütövlüyünü saxlamaq lazımdır. Amma bu mümkün olacaq, olmayacaq, bu bir ayrı söhbətin mövzusudur. Hətta mən istisna etmirəm ki, yaxın vaxtlarda hətta Rıza Pəhləvinin dilindən azərbaycanlılara belə bir xoşgörülü müraciətlərin olması da təəccüblü olmasın gərək. Çünki hazırda İranda deyək ki, milli azlıq demək olmaz, çünki azərbaycanlılar İran əhalisinin rəsmi və qeyri-rəsmi məlumata görə aşağı yuxarı üçdə birin təşkil edir. Hətta bir az da üçdə birdən yuxarı olar. Əgər biz deyək, daha əvvəl keçirilən sorğuların nəticələrin nəzərə alsaq, məsələn, deyək ki, ötən əsrin 40-cı illərində İranda 16 milyon nəfər siyahi almaya əsasən 16 milyon nəfər əhali yaşayırdı. Bunun 5 milyon nəfəri türklərdən ibarət idi. Yəni o devrin adına görə, sicil naməsinə görə və əgər biz bunu proporsional şəkildə indiyə gətirib çıxartsaq, elə indi də bir çox sosial sorğularda bəzi deyə yanlışlıqlar var, amma aşağı yuxarı təxminən məsələn bir 30 milyon, 33 milyon, 35 milyon hüdudunda türklərin olduğu istisna edilmir və bu kifayət qədər böyük, ciddi rəqəmdir. Bilirsiniz ki, kürdlərlə bağlı
deməli son hadisələrdə, yəni bu son bir neçə ay ərzində baş verən proseslərdə bir siyasi qüvvə kimi kürdlər də meydana çıxdılar və onların da deməli bu qarşıdakı dəyişikliklərdən müəyyən gözləntiləri vardı. Və mənə belə gəlir ki, Amerikanlar burada Rıza Pəhləvinin nəzəri cəhətdən irəli sürüblər. Yəni o ölkənin parçalanmaması, İranın bütövlüyünün saxlanmasının bir simvolu kimi bunu irəli sürüblər. Ancaq orada hesablamalar düz olmaya bilər. Yəni biz o fikirdən uzaq olmalıyıq ki, elə o şeyi ki Amerika deyir, bu axıra qədər düzdür və strateji baxımdan bunun təsirinə düşmək lazımdır. Məsələn, 1978-ci ildə, 77-ci ilin axırlarında Amerikanın bir neçə strateji mərkəzləri İranla bağlı arayış hazırlamışdı və bu arayışda aşağı yuxarı hamısı o fikirdə idi ki, şah ən azından hələ 10 ildə oturacaq. Amma heç nəyin ki, 10 il, 5 ay sonra bilirsən ki, inqilab başladı və bu inqilab dərinləşdikcə Pəhləvi rejiminin böhranın deməli doğurdu. Və bizim 45-46-cı il təcrübəmiz var. Yəni bizim deyəndə mən güneyli soydaşlarımızın demək istəyirəm. Bilirsən, birincisi yanaşma necə olmalıdır? 21 Azər hərəkatı Sovetlər üçün genişlənmə siyasəti idi. 21 Azər hərəkatı İran üçün ərazi məsələsi idi, ərazi bütövlüyü məsələsi idi. 21 Azər hərəkatı Qərb üçün, yəni İngilis Amerikanlar üçün kommunizmin enerji resursları ilə zəngin olan rayonlara yaxınlaşma hadisəsi idi. Amma biz azərbaycanlılar üçün bu tale məsələsi idi. Və biz bu prosesə həm Təbrizdən baxanda, həm Bakıdan baxanda biz görürük ki, o Pişəvərinin çox maraqlı bir sözü var idi. Deyirdi ki, biz bu prosesi birgə başlamışıq. Yəni ki, Bakı ilə Təbriz bu prosesi birgə başlayıbdır və nə qədər Təbriz var idisə o proseslərin içərisində, bir o qədər də Bakı var idi. Yəni, biz niyə bunu gizlətməkdən qorxmalıyıq və özümüz üçün saxta tarix yaratmalıyıq? Bu, o adamları bu işə sövq edən öz ölkələrinin, öz vətənlərinin problemi idi. Onlar çox şərəfli bir adamlar idi və onların keçdiyi o 21 Azər hərəkatından qürur duymaq lazımdır. Bilirsiniz, Sovet İttifaqının nə etməsindən, nə eləməsindən, nə istəməsindən asılı olmayaraq, bu adamların qarşısında duran başlıca vəzifə öz ölkəsinin, həmin ölkənin vətəndaşlarının haqqın və hüququn təmin etməkdən ibarət idi. Məsələn, 21 Azərin biz mahiyyətinə diqqət yetirəndə təkcə bir fakt kifayətdir ki, onun milli xüsusiyyətin, mənəvi dəyərin verə biləsən. O nə idi? Ölkənin hər iki valideyni itirmiş uşaqlar üçün pərvəriş evləri açıldı. Yəni, bu hökumət atadan və anadan yetim qalmış vətən övladlarına da sahib çıxdı. Bu idi 21 Azər hərəkatının mahiyyəti. Orada Sovet siyasətinin olmasından asılı olmayaraq. Məsələn, bilirsən, Rüfət bəy, 39-40-cı illərdə
eyni hadiseler şərqi, qərbi Ukrayna, qərbi Belarusiyada da var idi. Məsələn, kim bu günləri sual verir ki, qərbi Ukrayna, qərbi Belarusiyanı kim birləşdirdi? Kim buna görə Stalini hədəf götürür ki, həmin dövrdə bu edibdi onu? Fakt o idi ki, bu proses baş verdi və Qərbi Ukraynaya, Ukraynaya, Qərbi Belarusiyada Belarusiya birləşdi. Güney ilə bağlı bu proseslər ona görə gündəliyə çıxır ki, bu məğlub olmuş hərəkat idi. Və məğlub olan hərəkatın, günahkarın çox yerdə axtarılır. Məğlubiyyət yetim olur deyirlər. Bəli, bunun ən sonuncu günahkarlarından biri də bəziləri məni hesab edir ki, mən niyə bu şeyləri, məsələn, orada o sovet siyasəti ilə bağlı həssas məqamları açıb tökdük. Amma axı bu hərəkatın üzərinə, belə deyək də, tam sovet damğası vurmaq lazım deyil. Məsələn, sovet nümayəndələri ilə görüşdə 46-cı ilin aprel ayının 4-də və 5-də Pişəvəri oradakı sovet nümayəndələrinə dedi ki, gedin öz rəhbərlərinizə deyin ki, onlar çox vicdansız adamlardır. Yəni, o devirdə Stalin rejiminin ünvanına belə leksikonla danışmaq çox çətin bir məsələ idi. Belə ifadəni işlətmək çətin idi və hətta mən deyərdim ki, Pişəvərinin sonrakı taleyində o ifadə də az rol oynamadı. Bilirsən, 21 Azər mahiyyət etibarilə bizim 18-20-ci illərdir. Yəni, Şimali Azərbaycan üçün 18-20-ci il nə idisə, Xalq Cumhuriyyəti nə idisə, 21 Azərdə bir milli mübarizə məktəbi idi. Və bizim güneyli qardaşlarımız azadlığın, müstəqilliyin, milli irsə sahib durmağın kiçik bir örnəyin həmin devirdə, yəni 45-46-cı illərdə tarixin sınağından keçirə bildi. Məsələn, Türk dili devlet dili oldu, universitet açıldı, filarmoniya açıldı, Türk dilində məktəblər açıldı, bütün dövlət idarələrinə ərizələr Türk dilində müraciətlər daxil oldu, məhkəmə işləri ana dilində oldu, kəndliyə torpaq verildi, Azərbaycan mədəniyyəti ilə bağlı, ədəbiyyatı ilə bağlı çox gözəl işlər görüldü. Təbriz Universiteti açıldı, məsələn, bu tarixin ən böyük mədəniyyət hadisələrindən biri idi. Ona görə də bizim cənublu qardaşlarımız gərək bu şeylərdən bədgüman olmasınlar. 60-cı illərdə Afrika qitəsinin təxminən yarısı sovetlərin yardımı ilə azad oldu. Yəni, sovetlər özünün imperialist hesab etdiyi rəqiblərinə qarşı bu xalqlara dəstək verirdi. Bu, o demək deyil ki, onlar, deyək, qurtuluş missiyasını yerinə yetirirdilər. Dünyada bir rəqabət gedirdi və bu rəqabətdə də o istəyirdi ki, daha çox ölkələr, yeni yaranan müstəqil devlətlər, deyək ki, onun təsiri altında olsun və biz eyni zamanda bunu Güney Azərbaycana da şamil edə bilərik. Amma burada birləşdirici faktor, milli və mənəvi faktor Sovet Azərbaycanının olması idi. Və bu, məsələn, Sovet Azərbaycanından gedən siyasi işçilər ki, var idi, Rüfət bəy. Onlar bir Sovet işçisi olmaqdan əlavə həm də bir milli missiyanı yerinə yetirirdilər. Orada. Məsələn, mən o araşdırmaların gedişində qəribə bir məqamın şahidi oldum. Sovet İttifaqı kimi avtoritar və totalitar bir idarəçilikdə
Onlar Təbrizdən, nə bilim, Güney Azərbaycanın digər yerlərindən həm Moskvaya hesabat yazırdılar, həm də Bakıya hesabat yazırdılar. Və Bakıya yazdıqları hesabatda qeyd edirdilər ki, biz bu məsələləri Moskvaya yazmamışıq. Yəni, burada bir regional, milli siyasət də var idi. Şübhəsiz ki, bu Azərbaycanın genişlənməsi, məsələn, Tudə partiyasının rəhbəri Avanesyanın bir sözü var idi də, deyirdi ki, Mir Cəfər Bağırovla Seyid Cəfər Pişəvərinin məqsədi 3 milyonluq Sovet Azərbaycanı ilə 5 milyonluq İran Azərbaycanı birləşdirib Ukraynadan sonra 3-cü Sovet Respublikası olmaq idi. Və biz bunun qabağını o vaxtı aldıq. Bu Ərdəşir Avanesyanın, yəni TUDE-nin mərkəzi komitəsində təmsil olunan bir şəxsin öz, necə deyərlər, yazışmalarında ifadə etdiyi bir fikir idi. Bu baxımdan 21 Azər hərəkatı hesab edirəm ki, həm bizim müstəqil Azərbaycanda daha geniş öyrənilməli və daha geniş təbliğ edilməlidir. Eyni zamanda Güney Türklərinin mütərəqqi milli irsi kimi orada da deməli təbliğ edilməlidir və öyrənməlidir. O Sovet siyasəti, nə bilim, Moskva beli elədi, o birisi beli elədi. Bunlar həmin devrin tarixi şərtləri altında cərəyan edirdi. Amma o adamların məqsədi Moskvaya xidmət etmək deyildi, öz millətinə xidmət etməkdir. Yəni, mən demək istəyirəm ki, bugünkü şərtlərdə, gələk bugünə, indi ortada bir dövlətçilik nümunəsi 21 Azər hərəkatıdır. Elə deyilmi, Cəmil müəllim, Güney Azərbaycan? Bugünkü şərtlərdə bizim soydaşlarımız hansı addım atsınlar? Burada dostlardan biri də yazıb ki, birinci Güney Azərbaycanın dəqiq xəritəsini cızmalıyıq. Məncə Cəmil bəy bunu desə şad olaraq, zəhmət olmaz. Biz orada, indi dostlar, söhbət burada Cəmil müəllim dedi, İranın ərazi bütövlüyündə qalmasında dünyada bilirsiniz, beynəlxalq hüququn iki əsas prinsipi var. Ərazi bütövlüyü və self-determination-də öz müqəddəratını təyin etmə hüququ. Baxın, ərazi bütövlüyü prinsipi İranın qorunur hazırki şərait. Belə bir şəraitdə Güney Azərbaycan hal-hazırda yalnız federasiya subyekti ola bilər. Cəmil müəllim, istəyərdim bu məsələni siz daha doğrusu, çünki hər halda hazırda Güney Azərbaycanda hansı siyasi proses gedir. Bir məsələni də xatırladım ki, ötən il bu proseslər başlayanda Azərbaycanın İrandakı keçmiş səfir olmuş Abbas Əli Həsənov yəqin tanıyarsınız. Bəli. Abbas Əli Həsənov bir müsahibə vermişdi Yeni Müsavat qəzetinə. Orada dedi ki, Fərad Abdullayev, Azərbaycan Konstitusiya Məhkəməsinin sədri Tehrana gələndə biz getdik Ayətullah Şahrudi ilə görüşdük. Ayətullah Şahrudi də kimdir? İranın məhkəmə hakimiyyətinin sədri. Bəli. Fərad Abdullayevə və mənə orada dedi ki, mən də tərcümə etdim və İranın 3-cü, 4-cü şəxsi sayılır da bilirsiniz. Ki, son siyahıya almadan xəbəriniz var? Dedim ki, yox. Dedi ki, pəncodo dərsədin, farsa dedi. Dedi ki, siz 52%-siz. Bütün türklər, İrandakı türklər. Yəni, İranda mən Çabahara getdim, Cəmil müəllim. Çabaharda mən yüzlərlə Azərbaycan türkünün ailəsini gördüm Pakistan sərhədində. Azərbaycanda iqtisadi sıxıntılar olduğuna görə gediblər ora. O siyahiyə almaya da onlar düşmür. Yəni, bunu demək istəyirəm ki, rəsmi, qeyri-rəsmi da həmişə türklərin sayı azaldılıb. Buyurun, sizə eşidək, hörmətli Cəmil müəllim. Birinci ərazilərin hüdudlarını müəyyən etməklə bağlı biz yenə həmin 21 Azər hərəkat devrinə qayıda bilərik. O hüdudları onlar cızmışdılar, xəritələr də hazırlamışdılar və deməli 45-ci ilin dekabr ayının 31-də, yəni yeni il axşamı, Mir Cəfər Bağırov
Seyid Cəfər Pişəvəri, Salamullah Cavid, Mirzə Əli Şəbüstəri, Məhəmməd Birya, Sadıq Padeqana bir məktub yazmışdı. Siz hakimiyyəti ələ aldınız. Bundan sonra nə etmək istəyirsiniz? Öz devletinizi, deməli, siz İran daxilində muxtariyyət istəyirsiniz ya müstəqillik istəyirsiniz? Bu barədə Bağırovun bir məktubu var idi. Və bu məktuba 46-cı ilin yanvar ayının 16-sında adın çəkdiyim Güney liderlərinin cavabı var. Və o cavabda da onlar göstərirlər ki, biz İran daxilində muxtariyyətin perspektivinə inanmırıq. İran bugünləri zəifdir, o muxtariyyəti verə bilər, sabah güclənəndə həmin muxtariyyəti bizim əlimizdən ala bilər. Ona görə də biz müstəqilliyə üstünlük veririk və bu müstəqilliyi də o vaxtı onlar elə həmin məktubda deyirdilər ki, məsələn, bax, Monqolistan Xalq Respublikası tipində Azərbaycan Milli Demokratik Respublikasının qurulması ilk devirlərdə, deməli, müstəqil devlət kimi fəaliyyət göstərməsi və aşağı yuxarı 3-5 ildən sonra da onun Sovet Azərbaycanı ilə birləşməsinə üstünlük veririk. Və o Güney Azərbaycan Milli Demokratik Respublikasına hansı ərazilər daxildir? Onu onlar o məktubda göstərmişdilər və o əraziləri göstərməklə yanaşı eyni zamanda xəritələr hazırlamışdılar. Və yeri gəlmişkən həmin xəritələr bizim arxivlərdə var. Yəni o məktubu ki göndərmişdilər və o məktubda ki istinad eləyirlər Azərbaycan Milli Demokratik Hökumətinin əraziləri ilə bağlı hazırlanmış xəritə bu məktuba əlavə edilir. Deməli, məktub varsa, o əlavə xəritə də olmalıdır. İndi biz o vaxtı, deyək, o sənədlərin hamısına baxa bilmədik. Deyək, məktubu gördük, amma xəritəni mən görməmişəm, çünki xəritələr ayrı fondlarda saxlanılırdı. Amma mən əminəm ki, məktub gəlibsə, ona əlavə olan xəritə də gəlibdir və o da həmin sənədlərin içərisində olmalıdır. Və mənə elə gəlir ki, Azərbaycanın hüdudlarının müəyyən edilməsi baxımından o xəritə müstəsna əhəmiyyətə malikdir. İranın federallaşması məsələsi İslam İnqilabı devrində o məsələ gündəliyə gəldi, yeri gəlmişkən deyim. Bu məsələ gündəliyə gəldi və deməli belə hətta İranda milli mənsubiyyət baxımından türk olan yüksək rütbəli din xadimləri belə hesab edirdilər ki, İslam inqilabının gedişində milli haqlar diqqətdən kənarda qala bilməz. Bunlar verilməlidir. Məsələn, Ayətullah Taleqani, Ayətullah Şəriət Mədari bu öz deyək, müzakirələrində və yaxud Ali Dini Şuranın və yaxud Ayətullah Xomeyninin rəhbərlik etdiyi toplantılarda bu fikirləri dilə gətirirdilər. Əslində şəriət mədariyə qarşı olan münasibət də həmin devirdə bax bu milli məsələ ilə, bir tərəfi də bunun bu milli məsələ ilə, federallaşma ilə, dil azadlığı ilə bağlı olan məsələ idi və həmin devirdə Tuda partiyası ciddi səhvə yol verdi və onlar deməli İslam inqilabının gedişində milli məsələnin deyək, önə çəkilməsi əvəzinə Xomeyni ilə əməkdaşlığa getməyə üstünlük verdilər və
O dövrdə Tuda partiyasının rəhbərliyində iki istiqamət var idi. Biri İrəc İskəndəri belə hesab edirdi ki, biz proseslərə aktiv müdaxilə etməməliyik, biz proseslərin gedişin izləməliyik və həlledici məqamda proseslərə qoşulmalıyıq. Amma Partiya Mərkəzi Komitəsinin katibi Nureddin Kiyanuru belə hesab edirdi ki, Xomeyni və İslamçılar anti-Amerika mübarizəsi apardığı üçün biz onlara dəstək verməliyik, biz Xomeynini müdafiə etməliyik və təəssüflər olsun ki, onlar o vaxtı Sovet İttifaqını da buna inandıra bilmişdilər. Ona görə Sovetlər belə qərara gəldi ki, Tudənin rəhbərliyin dəyişsin və İrəc İskəndərinin yerinə Nureddin Kiyanurunu gətirsinlər. Yer gəlmişkən deyim ki, Nureddin Kiyanuru Leipzig'də fəaliyyət göstərən Tuda rəhbərliyinin səsi ilə rəhbərliyə gələ bilmirdi. Ona Azərbaycan Demokrat Firqəsinin plenumda təmsil olunan üzvlərinin səsi lazım idi. Ona görə də Moskvadan beynəlxalq şöbə 79-cu ilin yanvar ayının ilk günlərində onu Bakıya səfərin təşkil etdilər. Və o gəldi, Heydər Əliyev ilə görüşdü və onun gəlişindən qabaq Moskva artıq Heydər Əliyevə təlimat vermişdi ki, Nureddin Kiyanuriyə dəstək vermək lazımdır. Və Azərbaycan Demokrat Firqəsinin onun gəlişindən əvvəl Heydər Əliyev ilə görüşü oldu. Onlar dedilər ki, bu Nureddin Kiyanuri avanturist bir adamdır. Onun partiyanın rəhbərliyinə gətirilməsi partiyada ciddi böhrana gətirib çıxardacaq. Və Tuda rəhbərliyi istər o vaxtı Qulam Yahya Danışyan olsun, Səfəri olsun, Əmralı Lahrudi olsun ki, o dövrdə Demokrat Firqəsinin katiblərindən biri idi. Onlar Kiyanurunun gəlməsinə razı deyildi və Heydər Əliyev onlara çox açıq şəkildə bildirdi ki, Moskvanın niyyəti Kiyanurunu baş katib görməkdir və siz ona qarşı müqavimət göstərməkdənsə ona dəstək verin və o prosesdə hansısa imtiyazlar qazanın, yəni üstün mövqeylər qazanın və eyni zamanda Azərbaycan Demokrat Firqəsinin rəhbərliyi ilə görüşəndə də o dedi ki, İranın federallaşması ola bilər. Və İran federallaşacağı təqdirdə siz də buna hazırlaşmalısınız və eyni zamanda deməli yerdə, Güney Azərbaycanda da fəallar buna hazırlaşmalıdır və hətta orada misal çəkdi, dedi ki, o dövrdə Mehdi Bazarqan var idi da və gəlib Təbrizdə türk dilində danışa bilməmişdi, ona görə demişdi ki, mən pis Azərbaycanlıyam. Öz dilimi bilmirəm, amma gələn dəfə mən Təbrizə gələndə sizinlə türk dilində danışacaqam. Yəni, belə nümunələr var idi. Məsələn, Ayətullah Taleqanı açıq şəkildə deyirdi ki, bu İranda yaşayan millətlərin haqqını tanımaq lazımdır. Yəni, bu da federallaşmanın əlamətlərindən biri idi. Və Tudənin səhvi ona gətirdi ki, bu meyillərin qarşısını almaqdan ötürü İmam Xomeyni anti-amerikanizmlə yanaşı növbəti şuarı oldu ki, Şurəviyə ölüm olsun. Yəni, bununla o ölkənin bütövlüyün saxlamaq ideyasını verdi. Bu, federalizmin tərəfdarları, məsələn, şəriət mədarını evdustağı elədi ondan sonra. Digər dini siyasi xadimləri təcrid elədi və ölkənin bütövlüyünü saxlamaqdan ötürü açıq şəkildə
yer edilən siyasət o idi ki, İslam inqilabı milli məsələ deyil, ümmət məsələsidir. Yəni, millət yox, ümmət məsələsidir. Bu da həmin devirdə İranın bütövlüyünü saxlamaq üçün bir strateji xətt idi. Çox təşəkkürlər Cəmil müəllim. Bizim bu trollar Azərbaycan mövzusuna keçməmiş başladılar yazmağa. Biraz tərəsdiniz. Amma biz indi Azərbaycan mövzusuyuq nəyə görə? İranda hər hansı bir sürpriz olacaqsa bu Azərbaycanı da bizi də həm qonşu kimi, həm soydaşlarımız baxımından çox ilgiləndirir. Münhen konferansında İran müxalifətinin təmsilçiləri kimi Rıza Pəhləvi, Məsih Əlinejad və digərləri dəvət olunmuşdular. Eyni zamanda Azərbaycan prezidentinin oradakı görüşündə İraqdakı Kürd administrasiyasının rəhbəri Nəçirvan Barzani ilə görüş də diqqəti çəkdi. Sanki vaxtilə Orta Şərqdə yeni bir plan düzən Amerika üçün o tərkibin, o formatın ora dəvət edilməsi yeni belə deyək, sürprizlərdən xəbər verirdi Orta Şərq üçün. Yenə deyirəm, bəlkə sürpriz deyil, çox vardı. Və İlham Əliyevin orada Nəçirvan Barzani ilə görüşü də Azərbaycanda bir mənalıdan ondan bağlı da suallar verilir. Bir tərəfdə İranla bağlı plan, digər tərəfdə məntəqədə baş verən olaylar, İlham Əliyevin Türkiyəyə səfərinin gecikməsi fikirləri dumanlandıran məsələlərdir. Mən sözünüzü kəsməmək, necə deyərlər, xatirinə istəyərdim. Bütün bunların hamısını hələ eyni kontekstdən dəyərləndirək. Yəni, əgər eyni kontekstə uyğundularsa, Cəmil müəllim. Bu istər deməli Rıza Pəhləvinin və istərsə də Bərzaninin həmin konfransda görünməsi, bu yaxın şərq problemindən daha çox İran problemidir. Yəni onlar ora bilavasitə İrana təzyiq vasitəsi kimi o konfransda təmsil olunurdular və bilirsiniz ki, İranda da Kürd məsələsi var və son illərdə İraqın şimalında bir Kürd idarəçiliyi yaradılıbdır və bu deməli artıq 20 ilə yaxındır İraqda siyasi sabitlik pozulubdur və gərgin daxili siyasi proseslər gedir. Əlbəttə bu indi görüşün arxasında nələr dayanır biz onu dəqiq deyə bilmərik. Çünki bizim informasiyamız məhduddur. Amma görünən odur ki, bu daha çox anti-İran deyək xarakterində olan bu addımlardır. İndi şübhəsiz ki, Bərzanını oraya İlham Əliyev gətirməmişdi. Bərzanını oraya gətirən qüvvələr var idi və bu istər Pəhləvini, istər Bərzanını orada ev sahibi, tədbirə ev sahibi yapan qərb devlətləri. İlk növbədə isə bu Birləşmiş Ştatların strategiyasının tərkib hissəsi idi və həmin görüşdə də indi aydın məsələdir ki, bu prosesdə İsrail kifayət qədər aktiv rol oynayır. Bunun bir hissəsi görünən aktivlikdir, digər hissəsi görünməyən aktivlikdir və ola bilsin ki, bu görüşlərin təşkilində hansısa formada onların da iştirakını istisna etmək olmaz. Amma bütün hallarda bu İrana bir mesajdır. Hesab eləyirəm ki, İrana bir mesajdır və indi bundan İrana təsir vasitəsi kimi istifadə edirlər. Amma sabah bu təsirə ehtiyac olmasa, yəni böhran aradan qalxsa, yəqin ki, onları heç Münxen kimi beynəlxalq konferanslara da dəvət etməyəcəklər. Amma İranda bilirsiniz də, İraqın şimalında bu Kürd
idarəçiliyi olan ərazilərdə ümumiyyətlə 3 nəsil 20-ci əsr kürdlərin tarixində daha aparıcı deməli, gücə malikdir. Bunlardan biri Talibanlardır, ikincisi Bərzanilərdir, üçüncüsü Qazilərdir. Qazilər daha çox İrana aiddir, o Məhəmməd Qazinin nəslindən olanlardır. Amma İraq Kürdistanında daha çox Talibanlarla Bərzanilər. Bərzanilər uzun müddət Sovet İttifaqı ilə bağlı olublar. Və Molla Mustafa Bərzani 1945-46-cı ildə deməli, Sovet İttifaqına 500 nəfər atlı ilə, daha dəqiq 499 nəfər atlı ilə, onlar da 46-cı ilin dekabrında deməli, Naxçıvana keçiblər və bir müddət orada qaldıqdan sonra deməli, Özbəkistana gediblər və bu görüşdə iştirak edən Bərzaninin babası Moskvada Ali Partiya məktəbini qutarıb. Yəni o vaxtı onlar Özbəkistanda yerləşdiriləndə Ali Partiya məktəbini qutarıb. Biraz da belə deyək də azərbaycanlılarla yola getmirdi. Həmin devirdə o Moskvaya deməli, məlumatlar yazmışdı ki, güya Sovet Azərbaycanından olan siyasi işçilər, konkret olaraq Mirzə İbrahimovun adı göstərilirdi, Həsən Həsənovun adı göstərilirdi və Ağasəlim Atakişiyevin adı göstərilirdi. Güya onlar Güney Azərbaycanda işləyərkən qiymətli hədiyyələr alıblar. Bununla bağlı Moskvadan böyük bir komissiya gəldi Bakıya. 50-ci illərdə və bu məsələni yoxladılar. Məlumatlar doğru çıxmadı. Yəni, bir az da böhtan xarakteri daşıyırdı və onların məqsədi, deməli, Bakıdakı Kürd Demokrat Partiyası var idi və Seyf Qazi rəhbərlik edirdi. Molla Mustafa, Məhəmməd Qazinin qardaşı oğlu. Deməli, rəhbərlik edirdi. O, Bərzaninin dəstəsi, onlar tələb qoymuşdular ki, bu, Bakıda olan demokrat firqəsi, Kürd demokrat firqəsi bağlanmalıdır və onlar Sovet İttifaqında Kürdlərin yeganə təmsilçisi olmuşdu. Hətta partiya məktəbinə gəlməmişdən qabaq, Bərzani Stalinlə görüşmək istəyirdi və Özbəkistandan bir telqram vurmuşdu. Maraqlı telqram idi. Deyirdi ki, əgər Stalin məni qəbul eləməsə, mən özümü intihar edəcəyim, öldürəcəyim. Sonra Özbəkistan Komünist Partiyasının rəhbərliyi və Moskvadan onunla əlaqə saxladılar. Biraz sakitləşdirdilər. Sonra Moskvaya onu SOVKP MK-nın Ali Partiya məktəbinə gətirdilər və ümumiyyətlə Bərzaninin dəstəsində 1958-ci ildə İraqa göndərdilər. O vaxtı Sovetlərin bir planı var idi, İraq devlətini ləğv etmək, onun cənub hissəsin Birləşmiş Ərəb Respublikasına qatmaq, çünki o devirdə Misirlə Suriya bir devlətdə birləşirdi. Birləşmiş Ərəb Respublikası adında bir devlət yaratmışdılar, orada birləşirdilər və Sovetlər belə hesab edirdi ki, İraqın cənubu ora birləşməli, şimalında isə müstəqil Kürd devləti yaratmaq istəyirdilər. Buna həmin devirdə Sovet KGB-sinin sədri Aleksandr Şelepin idi. Buna Şelepin planı deyildi. Amma Amerikanlar xəbər tutdular, o Sovet planın önlədilər. İraqın ləğv edilməsinə imkan vermədilər. Kürd devlətinin o dövrdə İraqın şimalında yaradılmasına da imkan vermədilər.
Amma bugün əvvəlcədən çıxdılar. Bugün İraqın şimalında Kürt devleti yaratdılar. Sonra neler var idi sizin sorularınız? Bizim üçün maraqlı olan İlham Əliyev Barzani'nin görüşünün mahiyyəti idi. Bir də neyə İlham Əliyevin Türkiyə səfəri də cəmiyyətdə artıq gözlənti bu idi ki, Qətər əmrindən öncə bir millət iki devlet deyir. Niyə İlham Əliyev zəlzələ vaxtı getirdi? Bir sanki soyuq rüzgarlar əsib. Siz necə düşünürsünüz? Belə bir durum var mı ortada? Mən elə hesab eləyirəm ki, burada bizim bilmədiyimiz bir şeylər var. Çünki mən bir dəfə, səhv eləmirəmsə 2009-cu ildə Azərbaycanla Türkiyə arasında olan münasibətlərin sərinləşməsinin şahidi olmuşam. Və o devirdə bu qaz qiymətləri ilə bağlı idi. Hətta mən istisna etmirəm ki, indi də bu müstəvidə tərəflər arasında müəyyən soyuqluq var. Bəlkə bu açıq şəkildə ifadə edilməsə də bu biraz duyulur. Yəni əslində Türkiyə ilə bizim münasibətlərimiz belə idi ki, indi şübhəsiz ki, xilas edicilər göndərildi, nə bilim, bəzi yardımlar göndərildi. Yardımların göndərilməsi biraz da belə təbliğat xarakteri, filan kəsin göstərişi ilə filan təyyarı, nə bilim, getdi, filan bəsməkən. Bu biraz etik baxımdan düzgün deyil. Yəni, heç kəs şəxsi malından göndərmir. Heç kəs, belə deyək də, öz vəsaitindən yardım göndərmir. O göndərilən vəsaitlər devlet yardımlarıdır. Və bu xalqın ödədiyi, büdcəyə ödədiyi vəsaitlər hesabına göndərilən yardımlardır. Yəni bunu şəxsi propaganda subyektinə çevirmək doğru deyil. İkinci bir tərəfdən Azərbaycanın göndərdiyi yardımın, hələ ki bugünə qədər göndərdiyi yardımın həcmi o qədər də böyük deyil. Yəni biz dostluq, qardaşlıq, bir millət, iki devlət deyiriksə, belə Türkiyənin ən axır vəziyyətində də bunu nəzərə alınmalı idi. Məsələn, tutalım deyək ki, ötən il neft qiymətlərinin artması nəticəsində ölkəyə 35 milyard dollar əlavə vəsait daxil olubdur. Türkiyə ilə Azərbaycanın xüsusilə bu 44 günlük müharibə devri və müharibədən sonraki devirdə münasibətləri elədir ki, Azərbaycan heç tərəddüd etmədən o vəsaitin bir hissəsini, İndi mən miqdarın demək istəmirəm, amma hər halda bu miqdarı, həcmi milyonlarla yox, milyard rəqəmi ilə, milyardlarla ölçülməli idi. Böyük fəlakətə düçar olmuş, ağır faciə ilə üzləşmiş Türkiyə yardım kimi istifadə edilməli idi və təəssüflər olsun ki, bu günləri məsələn, yenə də Türkiyənin xilas edilməsinin ağırlıq yükü Qərbin üzərinə düşdü. Məsələn, Dünya Bankı 2 milyarda yaxın vəsait ayırdı. Amerika Birləşmiş Ştatları hardasa 200 milyondan bir qədər az vəsait ayırdı. Digər qərb ölkələrindən də bu vəsait. Sizin dediyiniz Qətər əmiri gəldi. Amma mənə elə gəlir ki, mən sizin sözünüzdən razıyam. Həmin o sınaq məqamında İlham Əliyev olmalı idi orada. Yəni bu ölkənin başçısıdır. Ölkəni təmsil edir. Xarici İşlər Naziri getmişdi amma onu da qeyd edir. Bu bilirsən Azərbaycanla, yəni Yunanıstanın da xarici işləri gəlmişdi, naziri, Azərbaycanın da gəlmişdi. Amma Azərbaycanla Türkiyə münasibətlərin
Yunanistanla Türkiyə münasibətləri ilə müqayisə eləmək olmaz. Tam zid, tam fərqli. Haqlısın. Çox təşəkkür edirəm Cəmil müəllim. Sonda amma bunu soruşmaya bilmərəm. Biz İran'a danışdıq. Türkiyə-Azərbaycan münasibətləri haqqında danışdıq. Münhen təhlükəsizliyi haqqında danışdıq və məntəqəyə verdiyi mesajlar haqqında danışdıq. Bütün bu verilən mesajlarla bağlı Azərbaycanı nələr gözləyir sizcə? Yaxın perspektivdə. Azərbaycanı nələr gözləyir? Azərbaycanı hələ gözləmək bir tərəfə qalsın. Azərbaycan faktiki olaraq müharibədə qazandığı nailiyyətlərin bir hissəsin bu son uğursuzluqlarda itirdi. Azərbaycan haqlı tərəfdən beynəlxalq rəydə haqsız tərəfə çevrildi. Və bu heç kəsə lazım olmayan, heç bir əməli nəticəsi olmayan bu ekoloqların aksiyası ölkəyə böyük ziyan vardı. Şübhəsiz ki, ekoloqlar ora öz təşəbbüsləri ilə getməmişdilər və bu prezident aparatından idarə olunan bir aksiya idi, səhv aksiya idi. Yanlış aksiya idi. Ölkənin deməli faktiki olaraq məğlubiyyət depressiyasının içərisində olan Qarabağın dağlıq hissəsindəki ermənilərə bu bir nəfəslik verdi. Öz problemlərini dünyaya çıxartmaq üçün onlara imkan verdi, istinad nöqtəsi verdi. Və biz 27-28 il ərzində torpaqlarımız işğal altında qalanda bir dənə beynəlxalq məhkəmənin qərarını ala bilmədik. Bir dənə uğursuz aksiyaya görə bunlar Birləşmiş Millətlərin Ali Məhkəməsinin qərarını əldə etdilər və Azərbaycanın ərazisi olan Laçın dəhlizi Beynəlxalq Məhkəmənin qərarının predmetinə çevrildi. Bu, kifayət qədər uğursuz bir cəhd idi. Və indi yer gəlmişəm Münxendə İlham Əliyev Zəngəzur ritorikasından da geri çəkildi. Yəni, o bir neçə dəfə ki demişdi, əgər ermənilər razı olmasa, biz silah hesabına, güc hesabına bu koridoru açacaq və bilirsən də Zəngəzur epopeyası uzun müddət bu ritorikadan istifadə edilirdi. Amma nəticə etibarilə Münxendə bildirildi ki, hə, biz razıyıq, deməli, buradan yol olsun, hər iki tərəfdə, deməli, buraxılış məntəqələri olsun, yəni sərhəddi, gömrüyü olsun, amma eyni zamanda Laçında da bu olsun. İndi ermənilər düzdür, bununla razı deyirlər, amma bütün hallarda təklif kimi o bərabər ekvivalent əsasında qurulan təklifdir də. Yəni, bilirsən, Rüfət bəy, qəribəlik odur ki, bu 9 noyabr 20-ci il bəyanatı imzalananda, imzalayanda bu şeylər nəzərə alınmayıb. Yəni, o Laçın dəhlizi ilə bağlı bu imtiyazlar bizim ölkənin rəhbərliyi tərəfindən verilibdir. Yəni, humanitar dəhliz verilə bilərdi. Amma humanitar dəhliz nəzarətsiz ola bilməz axı. Sən nəzarət eləməlisən. Humanitar dəhliz kimə verilir? Qarabağın dağlıq hissəsində yaşayan ermənilərə verilir. Amma bu o demək deyil ki, Rusiyada yaşayan erməni də, Fransada yaşayan erməni də, Ermənistanda yaşayan erməni də, Livanda yaşayan erməni də onunla maniyyəsiz istifadə eləməlidir. Yəni, necə ki, bir gürcü Azərbaycana daxil olmasının proseduru var, eyni zamanda bir erməninin də, yəni Ermənistanda yaşayan erməninin də Azərbaycan ərazisinə daxil olma proseduru olmalıdır. Yəni, burada açıq qapılar siyasəti uğursuz siyasəti idi və bir növrədən ciddi səhvə yol verilmişdir. Və indi o səhvi ekoloqlar hesabına
düzeltmək istəyirdilər. Bu da uğursuz nəticələrə gətirib çıxartdı. Biz nəyin ki Zəngəzur yolu heç beynəlxalq birlik tərəfindən tanınan öz ölkəmizin bir hissəsindən o bir hissəsinə, məsələn, deməli Tərtər Ağdara Kəlbəcər yolundan istifadə edə bilmirik. Deməli, burada humanitar dəhsiz verilib, amma Azərbaycan öz ərazisinin bir hissəsindən başqa hissəsinə getməkdən ötürü min illər boyu istifadə edilən dədəbaba yolunu qoyub bir kənara gedib 3000 metr hündürlüyündə Ömər dəhli aşırımından 20 kilometrlərlə deməli tunellər çəkib yol çəkirlər. Yəni sən bu dəhlizi verirsənsə öz ölkənin içərisində də azad hərəkət imkanı əldə etməlisən. Yəni bu tipli məqamlar çoxdur indi. Onları da biz ayrı bir görüşdə, proqramda ifadə eləyərik. Çox təşəkkür edirəm Cəmil müəllim. Çox müdaxilə etməməyə çalışdım. Çünki mənim özüm üçün də maraqlı idi. Amma bir də baxıram ki, artıq 6-7 dəqiqədə zaman keçib. Sizi bundan artıq yormaya. Təşəkkür edirəm. Tarix elmlər doktoru professor Milli Şuranın sədri Cəmil Həsənli ilə təxminən 1 saatdan artıq bir müddətdə çox maraqlı məsələlər aydınlıq gətirdik. Ümid edirəm izləyicilər də. Təşəkkürlər Cəmil müəllim, təşəkkürlər izləyicilər. Sağ olun, sağ olun, sağ olun. Canlı yayımı burada nöqtələyirik. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun, professor.